Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Xəbər verdiyimiz kimi, sentyabrın 29-unda Ali və Orta İxtisas Təhsil müəssisələrində əyani təhsil başlayacaq. Daxili İşlər Nazirliyindən redaktorunuza bildirilib ki, yoxlamalar təhsil müəssisələrinin rəhbərliyi tərəfindən aparılacaq. Din sözü gedən qərarla bağlı Ali Təhsil müəssisələrində monitorinqlər aparacaq. Bəs prosesə nəzarət necə həyata keçiriləcək? Müəllim və tələbələrin COVID-19 pasportu yoxlanılan zaman sıxlıq necə aradan qaldırılacaq? Bakı Dövlət Universitetinin İctimaiyyətlə Əlaqələr və İnformasiya Şöbəsinin müdiri Günel Orucəliyeva qeyd edib ki, həftə ərzində Ali Məktəbin girişdəki turniketlərə xüsusi avadanlığın quraşdırılması nəzərdə tutulub. Bu avadanlıqlarla COVID-19 pasportunu yoxlamaq mümkün olacaq. Həmçinin xüsusi avadanlıq yoxlama zamanı sıxlığın yaranmasının qarşısında alacaq.